Salam əziz izləyicilər, hər birinizə xoş gördük. Bugün sizinlə Poşa mətbəxindən Karpatka tortu resepti paylaşacağım. Ərzaqların miqdarlarını hər zamanki kimi videonun açıqlamalar qismində qeyd edəcəm. Gəlin işimizə başlayaq. İlk öncə qazanımıza su, şəkər tozu, duz və kərə yağını əlavə edirik və qazın üzərində kərə yağı tamamen əriyənə qədər qaynamamaq şərti ilə isidirik suyu. Bu formada qaynar hala gəldikdən sonra onu əlavə edirik və qaşıq vasitəsilə çox aşağı ateşdə xəmirimizi quruduruq. Bu formada tez-tez qarışdırmaqla dibi tutmasın və artıq xəmirimiz hazırdır. Xəmirimizi başqa bir qaba alıb bu formada qarışdıra-qarışdıra soyuduruq. Tamamen soyuyan xəmirimizə bir-bir yumurtaları əlavə edirik və mikserlə çalırıq. Onu da deyim ki, xəmir tamamen soyuq olmalıdır. Əks halda sizin yumurtalarınız bişə bilər. Bu formada ən axırıncı yumurtamızı da əlavə etdik. Daha sonra vanil və qabartma tozunu əlavə edib son olarak çırpırıq. Daha sonra isə yağlı kağız sərdiyimiz soba qabına xəmirimizin tən yarısını əlavə edərək bir qaşıq köməyi ilə hər tərəfinə bərabər şəkildə yayırıq və 230 dərəcəli sobada sobanın ağzını açmadan 15-20 dəqiqə hər iki qoşun ikisini də qızarana qədər bişiririk. Daha sonra isə bir qabın içərisinə krem şantini əlavə edirik və soyuq südümüzü üzərindən əlavə edərək tamamen qatlaşana qədər mikserlə çırpırıq və soyuducuda gözlədirik. Daha sonra isə bir qabın içərisinə yumurta, şəkər tozu, nişasta, vanil əlavə edirik və bir çırpıcı köməyi ilə qarışdırırıq. Daha sonra isə südümüzü iki hissəli olaraq topaq yaranmasın deyə əlavə edərək qarışımımızı süddə həll edirik. Bu formada ikinci hissəni də əlavə edirik və bir qədər qarışdırdıqdan sonra sobanın üzərində aşağı ateşdə tamamen qatlaşana qədər kremimizi bişiririk. Bu formada və bişirdiyimiz kremi başqa bir qaba alıb bu formada qarışdıraraq soyuduruq. Daha sonra isə üzərinə streç film çəkirik bu formada və üzəri qabıq bağlamasın deyə otaq şəraitində soyuduruq. Artıq kojlarımız hazırdır və biz kojlarımızı kənarda soyutmağa qoyuruq. Başqa bir qabda otaq temperaturunda olan kərə yağını bir qədər mikserlə çırpırıq və hazırladığımız soyumuş kremi az-az əlavə edərək kərə yağını da həll edirik. Onu da deyim ki, kərə yağı ilə pişmiş krem eyni temperaturda olmalıdır ki, kreminiz çürüməsin. Daha sonra isə krem şantini hissə-hissə əlavə edirik. Mən 3 hissəli şəkildə krem şantini kremimizə əlavə edib kremdə tamamən həll etdim. Və artıq budur, bizim kremimiz də hazırdır. Artıq tortumuzu yığmağa keçə bilərik. Bu formada bir çəmbərdən istifadə edəcəm. İlk olaraq birinci kojumuzu əlavə edirik. Üzərindən hazırladığımız kremin 80-85%-ini əlavə edirik və bir spatula köməyi ilə hər tərəfinə bərabər şəkildə kremimizi yayırıq. Daha sonra isə ikinci kojumuzu tərs çeviririk bu formada. Alt qisminə qalan kremin çox az bir hissəsini əlavə edərək təkrar spatula köməyi ilə yayırıq. Bu formada yaydığımız kojumuzu birinci kojumuzun üzərinə üzü üstə çevirərək əlavə edirik və bu formada bir qədər bastırırıq. Daha sonra isə bu tortu soyducuda minimum 4-5 saat saxlamaq lazımdır. Bir gecə saxlasanız daha yaxşı olar. Mən bir gecə saxladım. Və artıq budur. Bizim tortumuz hazırdır. Mən üzərinə pudra şəkəri ilə servis etdim. Sınaqdan keçirdəcək hər kəsə nuş olsun. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.